Gəncə şəhərində piyadanın vurulmasıyla nəticələnən yol nəqliyyat hadisəsi olub. Hadisə Şah İsmail Xətai prospektində qeydə alınıb. Gəncə sakini 1963-cü il təvəllüdlü Vəliyev İlyas Orucoğlu yolu qarşı tərəfə keçərkən avtomobil onu vurub. Piyada aldığı xəsarətlərdən elə hadisə yerində dünyasını dəyişib. Piyadanı vuran Ford Transit'in sürücüsü hadisə yerindən qaçsa da onun 1969-cu il təvəllüdlü Ceyhun Hüseynov olduğu müəyyən edilib və şəxs saxlanılıb. Faktla bağlı araşdırmalara başlanılıb.